Zaur gəriboqdu ilə siyasi reaksiya. Hoş gördük dəyərlilər izləyicilər, əziz dostlar, Reaksiya TV-nin efirində siyasi reaksiya verlişinin canlı yayımı buraxılışıdır. Hammınızı salamlayıram. Bu gün çox maraqlı verlişimiz olacaq. İndidən hamınızdan xahiş edirəm ki, yayımı like edib, bəyəni paylaşasınız və rəy bölmündə fikirlərinizi bizimlə paylaşasınız, suallarınızı yazasınız. Çünki bu günki verlişimiz digər formatlardan fərqli olaraq təhlil xarakteri daşıyacaq 2023-cü il Azərbaycana və regiona nə vəd edir? Hansı hadisələr olacaq? Belə ki, müharibə anonsları eşidilir, Qarabağda növbəti müharibənin olacağı və s. və illə xır qonağım Ümid Partiyasının sədri Iqbal Ağazadədir. Hoş gördük Iqbal bəy, salamlayıram. Hoş gördük. Sizə də Reaksi televiziyasının tamaşaçılarının da, Azərbaycan xalqının da 2023-cü il, yeni il münasibəti ilə, təqvim ili münasibəti ilə təbrik edirəm. Ən başlıcası hər kəsə can sağlığı, Ruzi bərəkət arzulayıram. Qəmana inşallah zamanın və Azərbaycan xalqının çabalarının e, fəaliyyətinin nəticəsində əldə edəcəyimiz məsələdir. Allahdan can sağlığı və ruzi bərəkət arzulayıram hər bir evə, hər bir ailəyə. Amin. İqbal bəy, öncə ordan başlayım ki, ili e, parlament partiyalar haqqında qanunu qəbul etməklə başa vurduq. Bu qanunu necə şərh edirsiniz? Yəni indi qalıb dövlət başçısının imzalamalı, yəqin ki, bu günlərdə bu məlumatda yayılacaq. Qanun özündə nəyi ehtiva edir, partiyalara nə dərəcədə xeyirlidir. Kərlü istərdi ki, daha ə, asanlaşdırılmış bir qanun layihəsi olsun. Amma artıq qəbul olunub, üç oxunuşda parlamentdə qəbul olundu və cənab prezidentin imzalamasından sonra qüvvəyə minəcək. Ümid Partiyası olaraq hazırlıqlarımızı buna uyğun, yeni qanun layihəsinə uyğun ə, həyata keçirmişik artıq 29 ə, dekabr tarixində ə qanunda nəzərdə tutulmuş 90 gün ərzində 5000 üzvün yenidən reystrdən keçirilməsi ilə bağlı tələbini artıq bitirmişik. Yekunlaşdırmışıq e, partiyada sənədləşdirmə işləri yekunlaşır, başa çatır. Yəqin ki, qanun imzalandıqdan sonra Ədliya Nazirliyinə müvafiq qanunun tələblərinə uyğun olaraq təqdim edəcəyik. Ümid Partiyası üçün əvvəlcindən də qeyd etmişdim, 10000 olsa da bizim üçün bir problemi yox idi. Çünki üzvlərimizin sayı və üzvlərimizin siyasi kursumuza və partiyamıza bağlılığı bizim üçün problemi həll edir. Amma Azərbaycan siyasi partiyaları çərçivəsində yeni vəziyyət yaradır bu. Çox saylı siyasi partilər yəqin ki, təkrar qeydiyyatdan keçmək üçün 90 gün müddətində ya böyük enerji sərf etməlidilər, yenidən format etməlidilər partiyanı və yenidən təşkilatlanmalıdılar ya da xeyri hissəsi artıq təşkilatlanmadan imtina edib ya birləşmə mərhələsinə ya ümumiyyətlə siyasi səhnədən partiya olaraq çəkilmə mərhələsinə qədəm qoyacaq. Bu da yeni bir mərhələdir, təmərcüzləşməyə də imkan yarada biləcək mərhələdir. Siyasi partiyaların sayının azalması və təmərcüzləşərək siyasi proseslədə təsir imkanlarının genişləndirilməsi istiqamətində partiyalaşma mərhələsində yeni dövrün başlanacağı ola bilər. Amma təbii ki, bundan sonra bir sıra başqa qanunlara da, qanun layihələrinə də ehtiyac var. <coughs> xüsusilə e, konstitusiya islahatları həyata keçirilməli və konstitusiya islahatları artıq siyasi partiyaların yerini müəyyən edən xüsusilə proportional seçki sisteminin bərpa olunması və parlament seçkilərinin əsas yükünün proporsional qaydada formalaşmasını əsas götürən bir qanun layihəsinin işlənməsinə və o cümlədən də onun referandumda qəbul olunmasına ehtiyac var. Çünki bunsuz əslində siyasi partiyanın vənəmi və yaxud da 5000 üzvünün olub-olmaması heç bir əhəmiyyəti yoxdur. Əgər siyasi partiyaların Təmarcüzləşməsi və yeni qanun layihəsi çərçivəsində reestrdən keçirilməsi üçün bu cür tələblər qoyulursa, digər tələblər də elə səviyyədə olmalıdır ki, siyasi partiya bundan sonra inkişaf mərhələsinə qədəm qoysun. O inkişaf mərhələsində şərtləndirən əsas amillərdən biri siyasi partiyada üzvlərin maraqlarının təmin olunmasıdır. Bu isə hökmən seçkilərdən keçir. Mayoritar seçki sistemi siyasi partiyaların Ə, xüsusilə 2002-ci ilin 24 avqustunda keçirilən konstitusiya əlavə və dəyişikliklərdən sonra maraq xeyir azaltmışdı insanlar belə fikirləşirdiki, siyasi partiya üzvü olmadan da ə, parlamentdə təmsilçilik hüququ qazana bilərlər. Bu gün parlamentdə 40-a yaxın müstəqil adı altında millət vəkilləri var. O cümlədən də partiyalı olan və ya olmayan majoritar qaydada öz namizədliyini irəli sürən, partiyalılığını göstərən, göstərməyən adamlar da var amma indi proporsional seçki sisteminin mövcud olmaması artıq siyasi partiyanın cəmiyyətdəki yükünü və yerini həm də e, siyasi partiyadan kənar qruplaşmaların və maraqların cəmiyyətdə bəqlərar olmasını təşəkkül tapmasına əngəlliyənmamillərdən biridir. Azərbaycan da diqqət etsəniz, keçən 2002-ci ildən bu yana 20 il ərzində Siyası partiyalardan daha çox qeyri-hökumət təşkilatları və yaxud da ideoloji qruplar və yaxud da dini məzəhəb qrupları xeyli dərəcədə artmışdı bu dövrün. Onun, onun səbəbi idi ki, bunun əsas göstəricisi, o, idi ki, e, siyasi institutların çəkisi azalmışdı. Siyasi institutların proseslərdə təsir etmə imkanının və siyasi institutların proseslərdə iştirak imkanları e, faktiki olaraq sıfırlanmışdı. İndi yeni mərhələdə hesab edirəm bu qanun layihəsi də kifayət qədər ə e, ciddi şəkildə işlənib cəmiyyət referendumu vasitəsilə qəbul olunmalıdır ki, e, artıq yeni mərhələdə Azərbaycanın maraqlarını təmin edə biləcək siyasi institutlar ortada olsun və milli maraqları hər şeydən üstün tutan siyasi təşkilatlar cəmiyyət çərəsindən dəstək ala bilsinlər və cəmiyyətin çərəsində e, təşkilatlanma işini genişləndirə bilsinlər. Mən güman edirəm ki, nə qədər çətində olsa, bəzi problemlər, çətinliklər də olsa, isdə ən çox hamını narahat edən reestr məsələsidir. 6 hə. aydan bir keçiriləcək reestrdir. Amma bunlar hesab edirəm ki, çətinlik törətməməli. Bir siyasi institutun üzvləri öz üzürlüyünü danacaqsa, hətta hansısa basqılar hesabına danacaqsa, basqılar hesabına öz üzürlüyü ilə imtina edirsə, demək ki, hələ formalaşma mərhələsinə daxil olmayıblar və ya hələ formalaşma mərhələsini tam şəkildə həyata keçirə bilməyiblər. Ona görə də biz də ondan da narahat deyirik olmazdsa daha şəffaf və yaxud demokratik seçkilərin siyasi partiyaların yerini vəri olunu müəyyən edən bir sistem olardsa o daha yaxşı olardı amma ə, bu qədər dağınıq və parçalanmış partiyalar sistemi içərisində yeni bir qanunla da bu mərhələyə qədəm qoymağın özü hesab edirəm hər halda pozitiv. Deməli əziz tamaşaçılar hər kəsdən yayımı like edib paylaşmağı xahiş edirəm və rəy bölməsində əlbəttə fikirlərinizi yazın. İnqilab Bey indi bax 5000 üzv deyilir də. Bu 5000 üzvü necə müəyyənləşdirəcəklər? Bəlkə elə bir adam həm yapın üzvüdür, həm də ümüdün üzvü ol ola bilər. Çox rahatdır indi texnologiya qədər inkişaf edib ki verilən üzvlərin hamısının kompüterləşdirilmiş sistemi var. O sistemə vuran da orada fin kodu da var hər kəsin, Əli. şəxsiyyət vəsiqəsinin surəti və fin kodu da var. Vuran da artıq bəllə olur. Bazada danılar çıxacaq, göstəricilər çıxacaq. Ona görə də rahatdır o. Referendum necə gözlənirmi? Hər halda biz gözləyirik. Olacaq, mı, olmayacaq mı, bu baş hakimiyyətində. Biz referendum gözləyirik. Bilirsinizsə belə 1 il bundan əvvəl Ümid partiyası olaraq konstitusiyada dəyişikliklər təklif etmişdik biz və bununla müzakirə elədik. Bənd, Bənd-bənd müzakirə etmişdik. Konstitusiyaya etdiyimiz xeyirə sayda təkliflərimiz var, əlavələrimiz var, dəyişikliklər var ki, onların keçərləşməsini istəyirik biz hökmdən. O bəndlərin hamısının bir-bir konstitusiyada öz əksini tapmasını istəyirik və yeni ildə bir daha hökumətə müraciət edəcək, parlamentə müraciət edəcək ki, Ümid partiyası olaraq konstitusiya dəyişikliyi tələb edirik və bunu istəyərdik ki, Milli Məclisdə müzakirə etsinlər. Digər partiyalardan da belə bir təkliflər eşidilib. Hökumət gedəcək müddəi ilə yetməyəcəkmi? O təkcə bizdən asılı məsələ deyil. O hökumətin həm də özünün gəldiyi bir qərarıdır. O sualı hökumətə ünvanlansaq yaxşıdır amma cəmiyyətdə belə bir əhval-ruhiyyə var ki, referendum olacaq. Olacaq, marağlıdır. Və İqbal bəy, e, gərginlik artan üzrə davam eləyir. Nəinki Azərbaycan da, eləcə dünyada da. 2023-cü il Azərbaycana və regiona nə vəd edir? 2023-cü il təhlil tələb edən sualdır. 2023-cü il, 2023-cü ilə sıradan bir il kimi baxmaq doğru deyil. Əgər 2022-ci ilin fevral ayının 24-də Ukrayna-Rusiya müharibəsi başladısa və çoxları, o cümlədən Rusiyanın özü də bunu üçgünlük müharibə hesab edirdisə, eee, Ukraynada da və Ukrayna tərəfində baş verən hadisələrdə dünyanın baxışı başqa idisə, eee, keçən bir il ərzində hamı gördü ki, bu müharibə bitmədi və yenə ağır, daha çətin mərhələsinə qədəm qoydu. İndi artıq ə, hava şəraitindən daha çox olaraq həm də ə, texnologiyanın inkişafına rəğmən muharibənin yeni e, mərhələsidir, daha ağır mərhələsidir və daha çox canlı insan itkisilə nəticələnən bir müharibədir. E, 2023-cü ildə Rusiya-Ukrayna e, müharibəsinin təbii ki, regional və xüsusilə postsovət ölkələrinə çox böyük, geniş təsir olacaq. Amma burada bir nüansı yaddan çıxarmaq lazım deyil. Bu günlərdə Amerika Birləşmiş Ştatlarının e, 2023-cü il prioritetləri və e, Amerika Birləşmiş Ştatlarının yaxın 10 ildə ə, demək prioritet siyasətləri çərçivəsində elan etdiyi bir ə, nəticə var idi. Bilmirəm cəmiyyət dərasə gəlinib bu, bu ekspertlər və sair bunlara rəssi qarım amma biz Ümumit Partiyasında bunu geniş təhlil etdik bunları. Xüsusilə mənim ə, hələ 1 il bundan əvvəl Ukrayna müharibəsi başlayandan sonra növbəti 10 ildə ə, Amerika Birləşmiş Ştatlarının ən böyük rəqibi Çin olacağı kimi bir proqnozumuz var idi. və Amerika Birləşmiş Ştatlarının bu gündə strategiyayla bağlı elan etdiyi prioritetin çərçivəsində ən böyük e, demək rəqibi növbətəlilər üçün e, Çin olacağını rəsmi e, bildirdi və digər tərəfdən mən qeyd etmişdim, sual vermişdiniz mənə ki, Rusiya dağılacaqmı Ukrayna müharibəsində post Dəli. Putin dörəmində? Demişdim, xeyr, Rus Rusiya dağılmayacaq, lakin Rusiya Amerika Birləşmiş Ştatlarının və Qərbinin nəzarətində olan, hakimiyyəti onun nəzarətində olan bir Rusiya olacaq və Rusiya qorunum saxlanılacaq. Bu günlərdə e, elan olunmuş o siyasi sənədin çərçivəsində bir bənd xüsusi ilə önəmli bəndi idi ki, e, zəiflədilmiş Rusiya yox, e, gücləndirilmiş Rusiya. Amerikan prioritetlərindən biri. Amerikanın prioritetlərindən biri. Niyə zəiflədilmiş Rusiya yox? Çünki zəiflədilmiş Rusiya Çinin nəzarət altına keçəcək deyə bir bənd var idi orada. Zəiflədilmiş Rusiya Çinin nəzarətində ola bilər. Amma gücləndirilmiş Rusiya necə ola bilər? Gücləndirilmiş Rusiya Hökmən Putinsiz Rusiya olacaq. Çünki Putinin olduğu bir müddətdə və çevrə dövlətləri ilə müharibə apardığı bir vaxtda Rusiyanın ə, Rusiyanı gücləndirmək və yaxud da Rusiyanı güclü halda ayaqda saxlamaq mümkün deyil. Çünki Putinin apardığı Siyasət və müharibələr nəticəsində çoxsaylı iqtisadi sanksiyalar, embargolar tətbiq olunub Rusiyaya, ayrı-ayrı şəxslərdən tutmuş dövlət orqanlarına qədər, o cümlədən də bütövlükdə dövlətin özünə qədər. Belə halda Rusiyanı gücləndirilmiş vəziyyətdə ayaqda saxlamaq mümkün deyil. Üçün Putin getməlidir. Orada yeni qərb hakimiyyəti formalaşmalıdır, qərbə yaxın hakimiyyət formalaşmalıdır və o formalaşan hakimiyyət yeni hakimiyyət qərbim prioritetlərindən xüsusən Amerika Birləşmiş Ştatlarının prioritetləri ilə razı olmalıdır və o razılıqdan sonra iqtisadi sanksiyalar olan qaldırılmalı deyim varqular götürülməlidir, əlaqələr yeni mərhələyə çıxmalıdır, qonşu dövlətlərlə münasibətlər sistem tənzimlənməlidir və belə olanda əvvəlcə Ukrayna-Rusiya müharibəsinin taleyinin necə olacaq kimi bir sual ortaya çıxır. Hesab edirəm ki, Luqansk və Donetsk məsələsi həll olunacaq. Ukrayna hesabına və Ukraynanın daha doğrusu e, e, mənaflərinin çərçivəsində mənaflərinin qorunması şərtiylə Qırım məsələsi danışıqlar mərhələsi olacaq. Qırım mərhələsi uzun müddət tanışıqar prosesində iştirak edəcək tərəflər olacaq. Qarşı tərəfdə yeni yarad ə, yaradılacaq Rusiyada hakimiyyət Kırım məsələsini Ukrayna ilə masaya dart dartışdı gətirəcək və masada bu məsələlər də artışılacaq. Artıq Kırım oğlunda indiki Donetsk və Luqansk, Xersons və digər vilayətlər üzərindəki ə, savaşlar açıq savaşlar olmayacaq. Ə, ən maraqlı məqamlardan biri budur ki, digər postsovet ölkələrinə münasibətdə siyasət necə olacaq? ə qərbə yönəlik siyasətdə təbii ki, Çinin də rəqib elanı olunduğu bir dünyada hökmən Türquistanın məsələsi, yəni indi Stalinin təbrincə desək, Orta Asiya cümhuriyyətlərinin ə, əski Stalinə qədərki Türqustan cümhuriyyətlərinin taleyi bu məsələdə önəmli rol oynayacaq. Türqustan Orta Asiya cümhuriyyətləri fərqli bir mövqeyə çıxacaqlar. Onlar əvvəlki illərdəki kimi Rusiyadan asılı siyasət irəli sürməyəcəklər. Daha çox Türk birliyinə yaxın model və Çindən çıxan tranzit yolların, xüsusilə Qərb ölkələri ilə, Amerika Birləşmə ştatları ilə maraqlar çərçivəsində ümumi ortaq dil taparaq yönləndirilməsi və inkişaf perspektivində də ən azı e imitatsiyon e, yəni təqlidçi liberal demokratik idarəetmə formasına keçidin e, zirvə mərhələsini yaşayacaqlar. Mən demirəm ki, demokratikləşmə mərhələsini yaşayacaqlar, amma təqlidçi liberal demokratiyanın e, mərhələsini yaşayacaqlar. Avtoritarizm böyük bir qism sıradan çıxarılacaq. Onların içərisində ən tez demokratikləşməyə gedəcək və meyl edəcək Qazaxstan olacaq və Qazaxstan bu problemləri çözmüş çözmüş kimi görünür. Konstitusiyaya edilən son dəyişikliklər və referendumin nəticələri də onun göstəricisidir ki, Qazaxstan e, digər e, Türkiystan cumhuriyyətlərindən bir addım öndədir. E, o cümlədən Cənub Qafqazda da e, yeni dövr başlayacaq. Bu mərhələdə bizim üçün nələr gözlənə bilər? E, biz e, bu məsələdə təəssüflər olsun ki, e, Qərbdən istədiyimiz dəstəyi e, bu mərhələdə e, hələlik e, e, ala bilmərik çünki Qərb özü ikili standartlarla yanaşır prosesə. Ermənistan-Azərbaycan münaqişəsinə yanaşmaları fərqli rakursdandır. Hesab edirlər ki, burada hüquqdan daha çox siyasi maraqlar kontekstindən problemlərə və proseslərə baxmaq lazımdır. Elə Laçın ıı, keçid məntəqəsi ətrafında baş verən proseslər də 44 günlük savaşda onun göstəricisi oldu ki, qərb dünyası bütövlükdə bu məsələlərə hüquqi qiymət verməkdən və hüquqi yanaşmadan Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə və yaxud da dövlətlərin ərazi bütövlüyünün qorunması istiqamətindən daha çox siyasi maraqlar kontekstindən yanaşır və qərarlarında bu aspektdən qabul edir. Xüsusilə və özəlliklə Fransa'nın son dövrlərdəki çabaları baxmayaraq ki, bu çabalar Birləşmiş Millətlər Təşkilatında son 10 gündə, ilin son 10 günündə intensiv müzakirə olunsa da, bizim xeyrimizə nəticələnmiş kimi görünsə, Fransa öz iddiasından geri durmuş kimi görünsə də, amma bu mərhələ bitməyib, bu mərhələ davam edəcək növbəti ildə də. Rus qoşunları Azərbaycandan çıxacaq mı? Bu məsələdə bizim istarlı çabamız və qərb ölkələrindən inteqrasiyamıza, o cümlədən Ermənistan-Azərbaycan arasında etimad mühitinin yaradılması və sülh müqaviləsinin imzalanmasından çox şey asıldı. Əks halda Rus qoşunlarının mandatının uzadılması həm də qərb dünyası tərəfindən də Rusiya qoşunlarına sülhməramız statusunun verilməsi kimi bir anlaşla üz-üzə qala bilərik bir problem. Hətta qəlbiyisiz rus qoşunları, əgər Rusiya da, Rusiya da hakimiyyət Postputin dövrünə yaşayacaqsa Rusiya və orda qərb yönümlü hakimiyyət yaranacaqsa, Ukraynada ciddi irəlləyişlər əldə edə bilən qərb dünyası hökman Rusiyanın həm də Amerika Birləşmiş Ştatlarının güclü Rusiyanın olduğunu bir siyasət olaraq təsbitlədiyi bir vaxtda mütləq və mütləq biz bu təhlükəni nəzərdə yəni, qaçırmamalıyıq, bu təhlükəni göz ardına almamalıyıq və bilməliyik ki, Rusiyaya Cənubi Qafqazda güc işdə yediləbilər. Ən zəyif fələqlərdən biridir canım Qafqaz ə Rusiya münasibətləri sistemində və Qərbində yanaşmasında. Çünki burada Qərbin yanaşması birmənalı deyil. Qərbin yanaşması burada ə, Ermənistan və Azərbaycan münaqişəsi kontekstində ə, Rusiyanın bölgədə sakitləşdirici və yaxud da sülh məramlıdır nağarası missiyasını davam etməsi fonundadır. Elə Laçın ə, keçid məntəqəsi ətrafında baş verən proseslərdə istərsə Birleşmiş Millətlər təşkilatı altında, istərsə də digər binaqət tələblərdə Rusiyanın sülhərəmli qüvvələrinin üzərinə düşən missiyanı yerinə yetirməsi ilə bağlı təkidlər. O cümlədən Paşinyanın Cermukhtda diplomatlarla, öz ölkəsinin xaricidə təmsil edən diplomatlarla görüşündə ə, Makronun və ə, demək ə, Blinkenin ə Rusiyasız bu problemi həll etmək mümkün deyil və siz ə, kollektiv tərbiyəçilərli müqaviləsiz təşkilatdan çıxmağa tələsməyin kimi tövsiyələri də onun göstəricisidir ki, Cənubi Qafqazda proseslərin Rusiyasız ə, inkişaf edəcəyini proqnozlaşdırmaq biraz ə, tezdir. Buna görə də Azərbaycan daxildə və ə, xarici ölkələrlə, xüsusilə Qərb dünyası ilə münasibətlər sistemini elə formada tənzimləməlidir ki, 2025-ci ildə Rusiya sülhməramlılarının müddəti bitənə yaxın 6 ay qalmış Azərbaycanın verə biləcəyi ə, demək qərar Qərb dünyası tərəfindən təpkilə qarşılanmasın. 2025-ci ilə qədər hesab etmirəm ki <laughs> Rusiya Putin dövrünü sona qədər yaşaya bilsin. Orda artıq post-Putin dövrü olacaq. Belə məqamda biz nə etməliyik? Belə məqamda bizim əsas vəzifəmiz 2023-cü ildə biz Ermənistanla ə, artıq ə, bütün təzyiqləri, bütün gücümüzü, bütün diplomatik resurslarımızı, gərəkli səhərbi resurslarımızı işə salaraq Ermənistanla sülh müqaviləsi imzalayıb, e, Dağlıq Qarabağ deyilən ərazidə yaşayan ermənilərin <coughs> Azərbaycan vətəndaşlığını qəbul etməsi məsələsini və Azərbaycana tab olması məsələsini həll etməli və Laçın keçid məntəqəsində statusu tam şəkildə həll olunmalıdır və Azərbaycanın orada gömrük keçid məntəqəsi ilə yanaşı sərhəd məntəqəsində tam şəkildə qurulmalıdır ki Bu məsələ 2025-ci ildə dartışma və yaxud da münaqişənin yenidən alovlanma mərhələsi kimi xarakterizə olunmasını 2023-cü il bu baxımdan bizim üçün əhəmilidir. Ya biz məsələni hərbi yolla tamamilə kəsib bitirməliyik və Rusiya ilə də savaş alınmağa çıxmalıyıq, ya da diplomatik imkanlarımızdan o dərəcədə yüksək səviyyədə istifadə etməliyik ki, masaya elə bir məsələlər çıxartmalıyıq ki, Ermənistan faq qarşısında qalaraq Azərbaycanın ərazi bütövlüyünü, dövlət müstəqilliyini qəbul etməyə yanaşır, həm sülh müqaviləsini imzalasın, həm də orada yaşayan ermənilər üzərində nəzarətlərini çəkərək onların Azərbaycan vətəndaşı olduğunu təsdiq edən bir sənədə imza atsın və münasibətlər sistemi yeni mərhələyə qədəm qoysun. Azərbaycan tərəfi bu istiqamətdə əvvəlcindən də Ümümt Partiyasının təklif etdiyi kimi bəzi məsələlərdə daha geniş ə, diplomatik gəlişlər etməlidir. Bu xüsusilə Cənub Qafqaz Birliyi riyası ətrafında ə, demək ə, fokuslaşmaq, onun üzərində köklənmək və Türkiyənin vasitə əslində yəni, Türk-Ermənistan sərhədinin açılması və Türkiyənin də regional daxil olması və Rusiyanın dominantlığının azalılması məsələsidir. Regionda bu məsələyə xüsusi önəm verməli. Mən xatirənizdə, efirinizdə bir dəfə demişdim ki, Paşinyanla Putinin münasibətləri nə qədər gərgin olsa da, Rusiyanın yeganə müttəfiqi cənub Qafqazda Rusiyadır və Rusiya öz müttəfiqindən, yəni əsas müttəfiqindən Ermənistandan heç vaxt əl çəkməyəcək ə e, çünki Rusiyada bir dövlət fəlsəfəsi və dövlət marağı var. Onu fərdlər o qədər də münasibətlərinə uyğun formalaşdıra, dəyişdirə bilmirlər. Bəlli bir yerə qədər münasibətlər sistemində e, e, sərtliyə gedə bilirlər. Necə ki Putin e, Paşinyan münasibətlərində bəlli bir gərginliyə getdilər, amma görürsünüz, Azərbaycan e, bütövlükdə öz e, ərazi bütövlüyünü təmin etmək və e, erməni işğalçılarını öz torpaqlarından çıxartmaq istiqamətində son mərhələyə yaxınlaşanda Rusiya nə etdi? Azərbaycanı provokasiya çəkdi. Azərbaycanın hətta Bakı şəhərinə xırdalına belə raket zərbəsi endirməkdən, İskəndərlə endirməkdən çəkinmədi və Azərbaycan qarşısında 9-dan 10-a keçən gecə bir məcburi sənəd qoydular və Azərbaycan bu məcburi sənədi də imzalamağa və Rusiya qoşunlarının sülh məramlı adlan Azərbaycan rəisininə girişinə ə, məcbur edildi. Ə biz belədir. Mən üzr istəyirəm bu yerdə. Siz ilk dəfədir bu açıqlamanı verirsiz. Dəyərli izləyicilər, bu çox ciddi bir açıqlamadır. Yəni bu vaxta qədər heç kim bu cürə bu məsələni bu cürə qoyub şərh etməmişdi. Əlbəttə ki, reallıqları çoxumuz bilirdik, amma mən ilk dəfə eşitdim ki, İqbal bəy bu reallıqları bu qədər çulpanlığı ilə tamaşaçılarla, xalqımızla paylaşırsınız. Əziz dostlar, like edib paylaşın kərkəs seçdim. Deməli deyirsiz ki, Azərbaycan məcbur edildi olsun. Əlbəttə məcbur edildi. Azərbaycan öz xoşuna gəlməyib. 7 ay sizcə Şuşa-nı işğaldan azad edən Azərbaycan Xankəndinin niyə işğaldan azad etməməli idi? Boşaldılmış, hətta rəhbərliyi qaçmış, Yeravanın yaxınlığında mühafizə hökumətini elan etmiş bir qondarma e, e, Artsax Respublikasına nədən yüzəşlə getməli idi? Artıq heç kim də qalmamışdı. Qaç əhali də, mülki hal da getmişdi, rəhbərlik siyasi rəhbərlik getmişdi, hərbi rəhbərlik artıq məğlub olmuşdu. Sizə belə bir vəziyyətdə Azərbaycan niyə geri dururdu? Azərbaycan niyə 9-dan 10-a keçən yerə atəş kəs müqaviləsi imzalayırdı və deyirdi: "Ayaman biz burada dayanırıq." Nədən Azərbaycan niyə dayanmalı idi ki burada? Azərbaycan elə bir dəfəlik 100 illərdir bədəninin bir hissəsində qara yara kimi Azərbaycanın canını, qanını yiyən, Azərbaycan övraqlarının rahatsızlığını, eee, po rahatlığını pozan, rahatsız bir mümit yaradan hüzurlu pozan bu millətin bu dövlətin hüzurlunu pozan bir məsələni tamamlanmağa an qalmışdı. Sizcə vertolyotun vurulması, Naxtəvan səması Həli. yaxınlığında, sizcə xırdalana raketin atılması, sizcə cənab prezidentin çıxışlarının birində demişdi ki, İskəndər atılmışdı Şuşa şəhərinə. Azərbaycan ayın onunda Azərbaycan oran işğaldan azad edildikdən sonra. Hə, həmin vaxt məatıldı. Bəli, o raketlər niyə atılmışdı? Kim atmışdı? Nədən ötürü atmışdılar onları? Bütün bunlar hamısı məcburiyyətdən doğan bir addım idi. 2023-cü il bizim üçün eee bir sınaq müddətidir. Həmin də ona görə ki, biz bütün bunların hamısını görüb də post Putin dövründən sonra Qərblə birləşəcək Rusiya hakimiyyətinin Ermənistanın yanında olub bizi eee diplomatik masada eee fakir bir vəziyyətə daşıyacaqlarının indidən faydalı olmalı. Uğur Bey, bir sual verim. Deyirsiz ki, məcburub. Bilirəm, bu şeylərin əslində bu reallıqları çox adam bilir. E, etməsəydi nə olardı? Çətin olardı. Bilirsinizmi? Etməsəydiniz. Gəlin bir anlıq düşünün. İmzalanmadan yarım saat sonra həmin rus qoşunları Azərbaycan sərhədini keçiblər, girdilər Azərbaycan ərazisinə. Demək ki, bu qoşun artıq hazır idi. Yolda idi. Artıq hazır idi. Yəni biz istəsək də istəməsək də girəcəyidi. İndi siz diqqət edin bir anlıq. Eee, bəzən deyirlər ki, cənab prezident müraciətli idi, xalq meydanlara çıxıb idi. Bizim Bakıda meydanə çıxmağımız nəyi dəyişirdi ki? Meydana çıxmağımız Bakı üçün heç nəyi dəyişmədi. Dünya yanımızda deyil. Qərb bu məsələdə bizlə həmrəy deyil qarşı hatta Rusiya kartblanş verir ki, orada Ermənistan'a qarşı olan hərbi təcavüzlər onların təbirincə edəcək, durdurulsun. Ermənistan'a qarşı və o cümlədən Dırnaqarası Artsağı qarşı soyqırım aktı dayandırılsın. Və sər və sər hər şey bizim əleyhimizədir. Hər kəs də əleyhimizədir. Ukrayna kimi müharibə aparmağına var. Hər kəs Ukrayna'nın yanındadır. Silahı ilə, pulu ilə, maddi, mənəvi dəstəyi ilə, hər şeyinlə. Bizim yanımızda kim var idi? Türkiyə, İsrail, Pakistandan başqa və Britaniyadan başqa kim var idi yanımızda? Kimsə yoxdur. İtaliya da var idi. Deyək ki, bəlli bir yerə qədər, bəlli bir yerdən sonra hər kəs maraqları baxımından ən azı susqunluğa düz üstünlük verəcək. Dəyərliz izləcilər, siz də fikirlərinizi yazın rəy bölümündə. Yəni asan deyil. Bu dövlət idarə etmək təkcə e, bu, bilirsiniz, e, bədii yaradıcılıq deyil və elə oturdum bir masada bir gürültülü bir şeir yazdım və sair. Dövlət idarəçiliyi biraz biraz da reallıqlardı, həm də çətin reallıqlardı, olduqca çətin reallıqlardı. Nə olardı? Sualınızı sualunu verdiniz. Bəli, nə olardı? Nə olardı? İlk dəfə 1991-ci ilin 18 oktyabrla müstəqillik aktı qəbul olunandan sonra biz ilk dəfə idi dövlət sərhədlərimizə. Demək, faktiki olaraq 92-ci ildə ə əvvəlcə Şuşa, sonra ə, Laçın işğal olunaraq bizim dövlət sərhədimiz pozuldu və biz dövlət sərhədimizə nəzarət itirdik. Bizim artıq Laçın kimi böyük bir ərazimiz, dövlət sərhədimiz zədələndi və o ərazi işğal olunaraq Ermənistanın nəzarətinə keçdi. 93-cü aprel ayının əvvəlində Kəlbəcər işğal olundu. Azərbaycanın ən böyük rayonu səhv etmirəmsə 1903 kvadrat kilometr ərazisidir. Kəlbəcər ən böyük Rahyət oboyda ərazi bizim dövlət sərhədimiz faktiki olaraq nəzarətimizdən çıxdı. Ardınca 93-cü ilin avqust ayının 23-ündə Cəbrayıl İranla sərhəd, sonra Qubadlı Ermənistanla sərhəd, sərhədi var idi o ərazi. Sonra Zəngilan İranla həm də Ermənistanla sərhəd. Böyük bir sərhəd zolağıımız. Faktiki olaraq 30 ilə yaxın bir müddət ərzində 27 illə bir qədər artıq müddətdə Nəzarətsiz qaldı bizim dövlət sərhədimiz. İlk dəfə idi dövlət sərhədimizi bərpa eləyirdik və həm də 9-dan 10-a -10 keçən gecə bağlanılan müqavilədə Kəlbəcərin və Laçının boşaldılması, də o cümlədən Ağdamın boşaldılması haqqında da konkret vaxtlar qoyulmuşdu. Rusiya 3000 şəhidimizin, 10 minlərlə yaralıımızın və o cümlədən birinci Qarabağ müharibəsində itdiklərimizin təzələnən o şücaəti və mərdliyi, o cür fədakarlığının üzerindən bir xətt çəkərək yenidən ən çətin şərtlər qarşısında bizi Kəlbəcər boşaldılmamış, Laçın boşaldılmamış, Ağram boşaldılmamış vəziyyətdə. O cümlədən Şuşa ənincə işğaldan azad olum müdafiə qabiliyyətini 0-a bərabərdi. 0-a bərabərdi. Çünki faktiki olaraq Əliyevin tərkikasız şüaya çıxmış kiçicik bir fəlakət ordumuz var. Alternativ yollar hamısı bağlıdır. Laçın yolu ə e, rus qoşunlarının dərhal nəzarətinə götürülürdü. Həmin gecə. Quba'da itirə bilərdik yenidən, Zəngilan'da itirə bilərdik. Hər bir şey ola bilərdi. Və biz faktiki olaraq 44 günlü müharibənin nəticələrini masa üzərinə çıxıra bilmədik. Bu gün rus qoşunları ağırdolsa, çətin də olsa, indi çıxması çətin görünən bir vəziyyətdə olsa, e, biz dövlət sərəncədlərimizə nəzarət edirik. Dövlət sərhədi bizim nəzarətimizdədir. Üstə yə, ərazimizin böyük bir hissəsinin məskunlaşmaq imkanları və bərpası istiqamətində atıla biləcək çox böyük dövlət proqramları qəbul olub və bu proqramlar çərçivəsində həyata keçiriləcək. İndi səbrlə bundan sonrakı mərhələləri udmaq, necə udmaq barədə düşünməlidir. Siyasət mərhələ-mərhələli qəlibiyyətdir. Siyasət döyüş meydanı deyil. Gülə ilə atdın da ya düşmən öldü, ya sən öldün. Siyasət bu deyil. O hərbt hərbi də yəsən öldürsən ya sonra onu diplomatik qaydada, siyasətlə necə möhkəmləndirirsən. Biz bu gün siyasətlə qələbəmizi möhkəmləndirməyin yolunu düşünməliyik. Bu da 2023-cü ildə dediyim kimi vəziyyəti aydın görməliyik. Post Putin dövründə nə olacaq? Putin olacağı təqdirdə nə olacaq? Hər iki variantda Ermənistan Rusiyanın istisnasız bizdən daha yaxın müttəfiqidir, dostudur. Və bu mərhələdə bizə kimsə Bu məsələlərdə Ermənistan qədər dəstək verməyəcək. Bununla yanaşı Qərb dünyası haqq-edalətin yanında deyil, hüququn yanında deyil, yalnız siyasi maraqlarının yanında. Demək, burada da tək qalırıq. Qalır bizim dostlarımızın gücünə və dostlarımızın bizə edə biləcəyi dəstək, o cümlədən də bizim də diplomatik uğurlarımız, bacarıqlarımız və edə biləcəyimiz. Bunun üçün həm diplomatik masada, həm hərbi masada ələ biləcəyimizin siyasətini müəyyənləşdirməli 2023-cü il üçün. Ona görə bizim üçün deyirəm ağır və çətin ildir 2025-ə çox az bir müddət qalır 2025-ə qədər biz konkret olaraq Cənubi Qafqazda Ermənistan-Azərbaycan münaqişəsini hansı mərhələyə, harayə qədər apara biləcəyimizin konkret düsturu əlimizdə olmalıdır və ona uyğun da biz Ermənistanı ya diplomatik yolla, dostlarımız vasitəsilə ya hərbi yolun hərbi gücümüz və dostlarımızın vasitəsilə biz o məsələlərə məcbur etməliyik, müqavilə imzalamalıdır, Azərbaycanın ərazib tövlüyü tanınmalıdır. Onların iddia etdiyi e, Artsax adlı dırnaqarası respublikanın vətəndaşlığından imtina edib onların Azərbaycan vətəndaşı olduğunu qəbul etdirməliyik və o istiqamətdə də onlara masa üzərində sənəd imzalatmalıyıq ki, növbəti mərhələdə də Laçın keçid məntəqəsində bizim gömrük və sələtib xidmətimiz də yansın. Qarabağın ssenarisi budur. Bunun üçün daxilində ciddi addımlar atmaqə ehtiyac var. Çox ciddi addımlar. Daxilində ciddi idarəetmə və e, sosial dayanıqlı siyasətə həyata keçirilməsi istiqamətində dövlət addımlar atmalıdır. Cəmiyyət maraqları təmin olunmalıdır. Azərbaycanda dövlət maraqları təmin olunur. Azərbaycan da hakimiyyət maraqları təmin olunur. Azərbaycanda cəmiyyət maraqları təmin olunmur. Cəmiyyət maraqlarının təmin olunması istiqamətində Azərbaycanda çox böyük əskiyətiyillər əski var. Bu cəmiyyət maraqları həm idarəetmə idarə prinsiplərinin, ikinci idarəetmə prinsiplərinin, kalisutsiya islahatlarının həyata keçirilməlidir. Vətəndaşın dövlət idarəçiliyində iştirakçılığı təmin olunmalıdır. Necə təmin olunmalıdır? Sadə üsullu. Eee, dövlət idarəçiliyinin formaları indiki kimi təyin etmə üsulundan daha çox seçikli orqanlar üsluna verilməli. Bələdiyyələrə, yerli özün idarəetmə orqanlarına, şəhər bələdiyyələrinə, şəhər bələdiyyə məclislərinə vətəndaş öz hakimiyyətini seçərək onu sorumlu etsin, ondan sorsun, ondan hesabat istəsin və gələcək seçkilərdə ona səs verib verməyəcəyini özü müəyyənləşdirsin. Problemlərin həlli istiqamətində bir hava vasitə iştirakçısı olsun. Bu 1-ci mərələdi idarət məmərləsinə. O cümlədən parlament seçkilərində buna aiddir. O deputat qarşısında, e, deputat seçicisi qarşısında məsul olmalıdır. Seçilən adam mütləq və mütləq xalqın e, rəyini almalıdır və xalq bilməlidir ki, gələn dəfə ona xidmət etməyən adama səs verməməklə seçkilərin nəticələrinə təsir edə bilər. Digər tərəfdən məhkəmələr Azərbaycanda sərbəst və azad idarə olunma mərhələsinə sürətlə keçid etməlidir. Azərbaycan məhkəmələrində çox ciddi problemlər var. Azərbaycan məhkəmələrinin azadlığı və sərbəstliyi təmin olunmalıdır. Bu təkçə daxildə insan hüquqlarının, söz azadlığının, vətəndaşların hüquqlarının qorunması faktarına bağlı məsələ deyil. Bulduqca əhəmilidir ki, vətəndaş da cəmiyyət problemlərinin həlli istiqamətində məhkəmələrin azad olunması və məhkəmələrin azadlığı vasitəsilə öz problemlərini həll etsin. Məamurdur onun haqqını poza bilər, bələdiyyə üzvləri seçilmişlə işte. təyin olunmuş adam da poza bilər hüquqlarını, lakin məhkəməyə gedib dövlət adına çıxarılan qərarlarda ədalətin təntənəsinin şahidi ola bilən bir cəmiyyət yaradılmalıdır, bir vətəndaş nümunəsi ortada olmalıdır. Amma bunla yanaşı həm də Cənab prezident bu günlərdə çıxışlarında belə bir söz işlətdi ki, bizim e, xaricdən bərpa işlərinə investorlar cəlb olunmur. Gəlmirlər, bizə yardım da ayırmırlar. Hətta e, demək ki, e, donor təşkilatlar belə yardım ayırmır. Bu istiqamətdə dövlət fərqli addımlar atmalıdır. Fərqli addımların nəticələri indekslərdir. İnsan haqqlarının indeksidir, mətbuat söz azadlığının indeksidir, məhkəmələrin iqtisadi azadlıqlarının indeksidir bütün bunların hamısını yaxşılaşdırmağa doğru dövrət köklü siyasət aparmalı. Köklü siyasət köklü dəyişikliklər aparmalıdır və məhkəmələr azad olmalıdır ki, xarici vətəndaş investor bu şirkət bura gələndə hüququnun onun arxasında dayandığını, məhkəmənin onun arxasında dayandığının şahid olsun. Məmur, hökumət, ayrı-ayrı nazirliklər, komitələr onun hüquqlarını pozarsa məhkəməyər vasitəsilə həm də azad məhkəmələri vasitəsilə haqqını ala biləcəyinə bir təminat olsun. Ona görə Azərbaycan məhkəmələrində bu sistem bütövlükdə dəyişməlidir. Azərbaycanda oligarxiya və məmur. Bunlar bir-birindən fərqli terminlər olmalıdır. Mən hökumətə təklif etmişəm, çəkinmədən də deyirəm bunu. Ümid partiyası olaraq biz bunu mütləq edəcəyik hakimiyyətə gəldiyimiz ilk gün, amma çox istərdim ki, mövcud hakimiyyət bu addımları atsın. Bu il maliyyə amnestiyası ilə olsun. Ölkədə maliyyə amnestiyası tətbiq olunsun, əmlak amnestiyası tətbiq olunsun. Və bu da yalnız o vaxt ola biləcək ki, aliqarkiya və məmur bir-birindən ayrılsın. Məmur aliqark olmasın artıq. Bəli, məmur kimi, öz vəzifəsini vəzifəsini icra etsin. Amma bu gün hansı məmuru tərəfdədsən? Aliqarkın ya aliqarkın özüdür ya aliqarkiyanın bir addımlılığındadır çox ciddi problemlər var. Bunlar ayrılandan sonra bir-birindən hökmən maliyyə aministəsi tətbiq olunmalıdır. Hər kəsin gəlir deklarasiyası təqdim olunmalıdır. Hər kəsin əmlak siyasəti verilməlidir. Və maliyyə aministəsi, əmlak iqtisad aministələri tətbiq olunan zaman insanlara 0-dan 20%-ə qədər vergi güzəştləri müəyyən edən, vergi tətbiq olunan bir sistem müəyyənləşdirməlidir və kim o aministədən yararlanacaqsa Dövlətdən hər hansı bir çox kiçicik cüzvi informasiyanı e, gizliyəcəksə, əmlakı müsadir olunmaqla həbs barəsində də məhkəmənin qərarı ilə həbsi qəti imkan tədbirinin seçilməsi və məhkəmə qarşısında dayanacağı barədə qabaq çıxdığına amnestiyanın şərtlərindən biri olan bir bənd əlavə olunmalıdır. Və cəmiyyət beləcə yeni bir mərhələyə qədəm qoymalıdır. Və e, 2023-cü il Azərbaycanda insan hüquqlarının vəziyyəti köklü dəyişməlidə. Azərbaycanı bu yolla təzig imkanları yaradılmamalıdır. Çox təəssüflənirəm ki, keçən il ilk dəfə olaraq maqnitiki qanunun bir bəndi Azərbaycanın bir e, məmurunə, polis məmurununa tətbiq olundu. Bu bir pis presedentdir. Pis presedentdir. Yaxşı prezident deyil bu. Sabah bunu ayrı-ayrı məmurlara tətbiq edə bilərlər və bu tətbiq olundurca siahı genişləndikcə hər kəs də həvəsə düşəcək həm daxildə həvəsə düşənlər olacaq, həm xarici təhəvəsə düşənlər olacaq. Və beləcə Azərbaycan artıq o maqnitik qanunun tərəflərinə uyan və o tərəflərlə ayrı-ayrı adamlara və yaxud da siyasi institutlara və yaxud da ə, idarə İnqilab Bey, bir azcın təmas Maqnitik qanunun tərdim mahiyyəti budur. İşgəncədə və yaxud da rüşvətdə, korrupsiyada, ə, vətəndaş əleyhinə olan cinayətlərdə iştirak edən ayrı-ayrı adamlara eee e, demək e, sanksiyalar tətbiq olunur. Azərbaycan da xüsus səhv etmirəmsə, eee mü təşkil cinayətlərlə mübarizə baş idarəsinin bir əməkdaşına e, bu barədə sanksiya tətbiq olundu. Kamil addır səhv etmirəmsə. Bir əməkdaşına təsir doğuran haldır. Heç kim bundan sevinməsin. Heç kim sevinməsin ki, aha, bir e, kəsi döyən bir adama maqnitiski qanunu tətbiq olundu. Bu dövlətin zəiflədilməsinə və nəticə itibarı ilə də dövlətlə qərb institutları arasında uçurumun yaranmasına gətirib çıxaracaq. Dövlətlə qərb institutları arasında uçurum yarandıqca nə olacaq? Dövlət təcrid olunmağa başlayacaq. Dövlət daxilində avtoritarlaşmağa, xarici də isə gücdən düşməyə meylli bir sistemə yuvarlanacaq. Bu bizə lazım deyil. Biz əksinə Qərb institutlarından hər zaman xahiş etmişik ki, Azərbaycan iqtidarları ilə daha çox təmas təmin edənlər, onları daha çox içinizə alın ki, biz Avropanın, Qərb dünyasının bir parçası olaraq görünək və hakimiyyətdən addımlardan çəkilsin. Təcrid etmə siyasəti heç bir zaman uğur gətirməyib. Belarusiyana uzun müddət Belarusu təcrid etdilər Rokaşenko'nu. Amma sonda götürülübdü o təcridlər. Çünki gördülər ki, təcridli özünü qapanmaya və avtoritarizmin artmasına gətirib çıxaran bir sistemdir və ölkə əhalisi həm də, həmdə siyasi institutlar da bundan bir xeyir görmür. Ona görə də hesab edirəm ki, bu müsbət bir şey deyil və bu istiqamətdə bizim çabalarımız fərqli olmalı və daxildə də xarici də bu məsələləri həm dövlətin gücləndirilməsi, həm də vətəndaş hüquqlarının <coughs> vəziyyəti institutların gücləndirilməsi istiqamətində birgə addım atılmalıdır. Əlbəttə e, tamaşaçılarımızın da çox saylı sualları var. Birli tamaşaçımız soruşur ki, bir partiya kimi rüşvət və korrupsiyaya qarşı hansı proqramınız var? Məndə sizdən xahiş edirəm ki, mütləq bəyənməyi unutmayın, dəyərliz izləyicilər, ən böyük dəstəyiniz ola bilər. Korrupsiya və rüşvət bunlar bir-birindən ayrı-ayrı terminlərdir. Korrupsiya ilə vətandaş məşğul olmur və ya hətta sivil məmurlar məşğul olmur. Korrupsiya ilə hökumətin üst qurumları məşğul olur. Bu xüsusi ilə dövlət büdcəsindən investisiya üçün ayrılan vəsaitlərin bu və ya digər şəkildə mülkməlləşdirilməsi və ya həm də dövlət büdcəsindən ayrılan vəsaitlərin bu və ya digər şəkildə məmurlar tərəfindən mülkməlləşdirilməsidir. Bununla məşğul olmaq çox rahatdır. Bunun kökünü kəsmək də 6 aylıq vaxt lazımdır bura. Bəzən 6 ay da çoxdur, 3 ay müddətində də bunu həll etmək mümkündür. Lakin rüşvətdən mübarizə çətin məsələdir. Rüşvəti doğuran səbəblər var. Azərbaycanda bir müəllimə, bir həkimə, bir sərvi gömrük işçisinə, bir sərvi vergi işçisinə, bir sərvi nə bilim e başqa qurumların işçisinə. Onu dolandıra biləcək qədər maaş verməyəndə sən rüşvət alma demək absurd və gülünc səslənir. Siz bir anlıq düşünün. Bir həkimin maaşı nə qədərdir? Bir tibb bacısının xəstəxanada maaşı aylıq maaşı nə qədərdir? Neçə saat işləyir, nə qədər maaş alır və o maaşla ailəsini dolandıra bilirmi? Ailəsini dolandıra bilməyəcək dərəcədə maaş alırsa və yaxud da bir pensiyasının, pensiyasının miqdarı ailəsini dolandırmağa yetirmir, bir müəllimin bir aqladlıq işi onun ailəsini dolandırmağa yetirmirsə, o şagirddən rüşvət almasın. Bir institut müəlliminin, universitet müəlliminin rüşvətə doğuran səbəblər var, hörmətli tamaşaçımıza onu bildirmək istəyirəm. Dövlətin vəzifəsi, hakimiyyətin vəzifəsi əvvəlcə rüşvəti doğuran səbəbləri aradan qaldırmalıdır və vətəndaşın öz əməyini sataraq istədiyi yerdə ailəsini dolandıra biləcək dərəcədə maaş almasını təmin etməlidir. Bu gün bu hal kimi mövcud iqtida bu tipli saydığın çoxsaylı sahələrdə, xüsusilə aşağı və orta məmur təbəqəsində, polisin özündə belə ailəsini dolandara biləcək qədər maaş vermir. Sonra sən ona nə qədər qışqırsan da ki, rüşvət alma, həkimə deyəcəksən ki, əməliyyatdan rüşvət alma, deyir, baş üstə almadım. Bəs balamı necə saxlayım? Sən mənə 500, 600 manat maaş versən. 500 manatdan, 400 manatdan tibb bacısına ondan da az qala 50% aşağı maaş verirsən. Tibb bacısı 8 saat da orada işləyir. Tibb bacısı iynə vuranda necə pul almasın? Əgər onun maaşı O nayəsində olanlara hə, bilmirsən. 300 manat, 250 manat maaş alılır. Necə necə onda sual edirəm necə olsun. Və ya bir təqaüdçü aldığı təqaüdlə rüşvət almaq imkanı yoxdur. Olsun odalar. Amma verdiyin təqaüdlə necə dolansın? Dərman namı versin, çörəyini mi versin, suyunu mu versin, kommunal xərclərini mi versin? 50 dəfələrla təklif etmişik ki, heç olmasa təkcə bu il Keçənə nisbətən Azərbaycan qazın ixracından 4 dəfə artıq vəsait əldə edib. 4 dəfə artıq vəsait əldə edilib keçənləkindən. Heç olmasa qaza tətbiq etdiyiniz limiti bu qış aylarına yığışdırın. Azərbaycan bundan gəlir götürür. Və Azərbaycan bundan kifayət qədər vəsait aldı eləyib. Heç olmasa daxılda vətəndaşa bunu bu, bu dərəcədə bahalı satmıya. Güzəşd eləyindir. Güzəşd etməyin, güzəşd etməyinin limiti yığışdırın. Güzəşdə ehtiyacı yoxdur bu elə vətəndaşın da. Ağı bu hökumətin deyil, bu məmurun deyil, bu Azərbaycan iqtidarının deyil bu. Bu Azərbaycan xalqının da xalqa güzəş lazım deyil. E? Xalqa haqqı olanı verməli lazımdır. Bu həm də bu xalqın haqqıdır. Limitsiz ver bunu bu xalqa. İşi hal yerli limit tətbiq etməlisən. Nədən ötürürsən? Niyə ümumiyyətlə dövlət satmalıdır bunu? Yanacağı dövlət satsın, qazı dövlət satsın, suyu dövlət satsın, işığı dövlət satsın. Niyə? Dünyanın hansı ölkəsində görünür bu belədir? Bunlar hamısı nəhayətə azad bazar rəqabət şəraitində birjalar vasitəsilə həm də rəqabət mühiti şəraitində satılmalıdır və qiymətlər də bazara nisbətən aşağı düşməlidir. Baha satılır, daxildə demək qiymət düşməlidir. Biz axı qaz idxal etmirik, biz qaz ixrac edirik. Yəni biz qaz almırıq, qaz satırıq. Bəli. Satırıqsa, heç olmasa satdığımızın müqabilində əhalimizə biraz ucuz sataq. Niyə İqbal bəy? Nədir bunun səbəbi? Oradan da. Hökumət bu istiqamətdə vətəndaşa güzəşdə yetmək niyyətində deyil. Mən başa düşmürəm niyə. Vətəndaşa bu istiqamətdə ciddi şəkildə güzəş edilməlidir. Dəfələrlə tağıl məhsullarının qiymətinin tənzimlənməsi istiqamətində Bazar şərtlərinin düzgün və sərəfli müəyyənləşdirilməsi barədə təkliflər vermişik. Elə sizin də efirdən dəfələrlə səsləndirmişik. Çox təəssüf ki, hakimiyyət qulaq ardına vurur. İxrac mallarına tətbiq olunan Azərbaycanla qeyri-neft sektorunun xüsusiyyətlə aid ixrac mallarına tətbiq olunan kənd təsərrifatı məhsullarına 18% əlavə dəyər vergisiz miqdarında ölkəyə Həmin aparılan ölkədən ixrac olunan məhsulun pulu ölkəyə daxil olan 18% əlavə dəyər miqdarında pul verilməsini təklif etmişik. Bu təklifimizdən sonra hökumət cəmi 3% verir. Axı 3% yetərli deyil. Əgər bir adam ölkədə pomidor istehsal edirsə və bunu Azərbaycandan kənara satırsa, sən səhətdən çıxıb 3 AZN-də bunun pulunu ölkəyə gətirirsə rəsmi bank vasitəsi ilə gətirirsə, sən bunun 18% əlavə dəyər vericisən qaytar. Niyə 3% qaytarsan? Nədan. Niyə qaytarmırsan? Həm stimul olsun, kənd təsərrəfatı məhsullarının ixracı və kənd təsərrəfatı məhsulları ilə qazan üçün, həm də ölkə tək sektorlu inkişaf mərhələsindən çıxsın. Bu il Azərbaycanda alüminiumu, qızılı və e, misi səhv etmirəmsə, kənara qoysaq, 4-cü yerdə ixrac məhsulu kimi pambıqdır. Sonra pomidordur. Bunulə ən azı ikisi kənd təsərrüfatı məhsuludur da. Bu kənd təsərrüfatı məhsulu üçün biraz qapılar açılmalıdır. Biraz qapılar açın. Açın biraz qapıları ki, şərtlər yumşalsın, insanlar bu sahədə çalışan insanlar qazanclarını qarantiyə etsinlər. Valı bay torpaqları da övəziyyətə salıblar ki, nə su verir, insanlar əkmək istəmir, tutaqmır. Çünki ölkənin və su id Cənubi Qafqazın Üç respublikası çərçivəsində su ehtiyatları ən zəyif ölkə olan Azərbaycandır. Səhv etmirəmsə 47% su ehtiyatı var Azərbaycan. Ən zəyif ölkə. Biz Ermənistandan da su ehtiyatlarına görə geri deyək, Gürcüstandan da su ehtiyatlarına görə geri. Amma sudan səmərəli istifadənin metod və yollarını bu Azərbaycan hökuməti etməyib indiyə qədər. Bu qədər vəsait qoyulub, milanasiya və Iı, su təsərrüfatı sistemini. Amma kənd təsərrüfatının suvarılması və həm də sudan səmərəli istifadənin yollarını düşünmüyüblər. Azərbaycanın bütün sularının hamısı dağınık tərəkəndə şəkildə yedir, dağıdılır. Biz indi nəhayət işğaldan azad olunmuş Qaraqök bölgəsində ən azı iri su övzələri yaradılsın. Və o cümlədən də digər bölgələrdə su övzələri yaradılsın ki, su övzələrinə qış dövründə suvar toplanılsın, yay dövründə ondan səmərəli istifadə olunsun çay hesabına çayla suvarma sistemi yaratmaq mümkün deyil, hörmətli hökumət üzvləri. Axar çayla suvarma sistemi yaratmaq və bunun ümid edərək kənd təsərrüfatını məhsuləldə etmək mümkün deyil. Hökmən dayanıqlı sabit su həvzələri yaradılmalıdır və o axar çayların hamısı o su həvzələrində birləşməlidir ki, o göllər vasitəsiylə yay dövründə sən ölkənin kənd təsərrüfatını, yararlı torpaqlarını suvara biləsən. Azərbaycanda dəməy üsulu ilə əkilən torpaqların effektiv sıfıra bərabərdir. Amma sən yenə də az qala suvarılan əkin sahələrinə yanaşı ona bərabər dəməy üsulu ilə əkilən torpaq sahələri saxlayırsan, bu onların heç birində Azərbaycan iqtisadiyyatına, Azərbaycanın kətan təsərrüfatı məhsulları sektoruna verə biləcəyi dəyər yoxdur. Qaldırğınız statistikanı baxın görün. Dəməy üsulu ilə əkilən kətan təsərrüfatı, yəni suvarılmayan e, torpaqlarda Rentabillik, taxıl rentabilliyi, arpa rentabilliyi nə qədər olur? 6.7 sentdir. Kimə lazımdır 6.7 sentdir? Siz bilmirsiniz ki, 6.7 sentdir taxılın, verilən orda verilən taxılın ver verdiyi un, qida və ümumiyyətlə texniki buğda kimi keyfiyyəti sıfıra bərabərdir. O sümbüllərin hamısı qovrulmuş sümbüllərdir. Ancaq ə, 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 heyvan yeminə o da üçüncü sort. Heyvan yeminə aid olanlar bəlli bitkididir. Niyə edirsiniz? 500 min, 700 min, 800 min siz hektar torpaq əkib subsidiya ayırırsınız ona? Niyə? Xanıbəs. Nədən ötrür? Çünki orada rentabilliyi yoxdur. 6-7 sent nərdi? Yəni çox təəssüflər olsun ki, bu şəkildə idarəetmə forması ilə və yanaşmalarla uzağa gedib də ölkənin tərbükəsliyini təmin etmək mümkün deyil. Mən yenə qeyd edirəm, 2023-cü il regionu həm iqtisadi nöqteyi nəzərdən, həm siyasi və hərmi nöqteyi nəzərdən sınaqəlil hesab etmək olar. 2023-cü ildə biz varcüzümüzü millət olaraq, dövlət olaraq qoymalıyıq. Birləşməlik daxilində bir-birimizə olan münasibətimizdən asılı olmayaraq, bir-birimizə yanaşmalarımızdan asılı olmayaraq ələlə verməliyik həm dövlət problemlərimizi, həm cəmiyyət problemlərimizi həll etməliyik. Çünki dövlət problemlərimizi həll edib, milli problemlərimizi həll edib, cəmiyyət problemlərimizi həll etməsək, onda cəmiyyət problemləri dövlət problemlərimizin həllində bizə maneçilik törədəcək. Yox, cəmiyyət problemlərimizi həll edib, dövlət problemlərimizə həll etməsək, onda cəmiyyət problemlərinin həllinin heç bir əhəmiyyəti olmayacaq. Bunlar parallel şəkildə olmalıdır. Parallel olması üçün də hökman parallel addımlar atılmalıdır. Və bunun da birinci şərti bəlkə qeyd etdiyim kimi milli birlikdir, konsensusdur. Barışdır, dialoqdur və həm də geniş çevreləri, cəmiyyətin maraqlarını özündə birləşdirən konsensusdur. Konsensus təkcə sözdə siyasi partiyalarla danışıqda deyil. Siyasi partiyalarla yanaşı cəmiyyətin maraqlarının, xüsusilə sosial maraqlarının təmin olunması istiqamətində geniş addımlar atılmalıdır. Cəmiyyət Ölkə problemlərinin həllində iştirak etməlidir, kənarda saxlanılmamalıdır. Nə siyasi institutlar, nə cəmiyyətin özü ölkə problemlərinin həll olunması istiqamətində kənarda qalmamalıdır. Allah şükür ümummilli problemlərin həlli istiqamətində hamı bir yerdə iştirakçılıq ortaya qoya bilər. İndi növbəti e, tip məsələ cəmiyyət problemlərinin həllində məs cəmiyyətin özümlə iştirakıdır. Həm də müxtəlif spektrlərini bu idarəetmə problemlərində də iştirak etməliyik. Biz sosial vəziyyətin yaxşılaşdırılması istiqamətində bir masada əyləşib müzakirələr aparmalıyıq, təkliflərimizi dinləməliyik və dünyaya normal Azərbaycan maraqları təmin olunan bir şəkildə çıxmağa başlamalıyıq. Əlbəttə 2 sual soruşacağam hərəsindən də qısa-qısa soruşacağam. Yəni uzun olmaz. Yo, onlar mən sizin üçün problem yoxsa bizim üçün problem yoxdur. Dəyərlilər izləyicilər bəyəni paylaşın. Ə istirəm Qarabağla bağlı bir az konkretləşdirək. Bilirsiniz ki, orada bir Vardaneyan faktoru da var. Gəlib ə, bu yaxınlarda bir mitinq elədi. Biz mən bura döyüşmək üçün gəlmişəm dedi. Və eyni zamanda Laçın-Şuşa yolunda, Xankəndiy yolunda da etirazlar hələ də davam edir. Oradakı hadisələrin necə sonlanacağını proqnozlaşdırırsınız? Vardaneyan öz başına gəlməyib. Vardaneyan Rusiyə gətirib. Vardanyan təkcə Qarabağ üçün gəlməyib, bunu da deyim. Vardanyan əski Köçəriyanın Sarkisyanın Qarabağdan yetişərək Ermənistana gedərək ordakı hakimiyyəti ələ alan və Ermənistanı idarə edən variantıdır. Yenik Vardanyan Ermənistanın yeni Köçəriyanı, yeni Sarkisyanıdır. Bunu hər kəs bilsin. Bunu Rusiyə gətirib. Demək ki, Rusiya ora adam gətirib, yetişirsə və həm də Paşinyandan fərqli olaraq dırnaq arası onların təbrincədirsə Arsaq cəmiyatına sahib çıxırsa, onların problemləri mən həm də döyüşməyə gəlmişəm. Bu həm də o zamanki Paşinyan deyir döyüşməyə ehtiyacı yoxdu məsələr. Demək ki, Rusiyanın Ermənistan-Azərbaycan münaqişəsinə baxışında fərqli bir yol görünür. Rusiya üçün fərqli maraqlar var və Rusiya bu gün Paşinyandan qurtulduğu an yenidən Ermənistan-Azərbaycan münaqişəsində 88-94-cü illərdə tutduğu mövqədə fərqli mövqe tutmayacaq. Bunu bu aspektdən qiymətləndirmək lazımdır və başqa cürdə Vardanian məsələsinə baxmaq lazım deyil. Vardanian Rusiyanın yetimçisidir, balasıdır. Gətirib ora. Başqa heç kim yatırmır Vardanian ora. Qaldı aksiyalar. Aksiyalarımız davam etməlidir. Biz nəhayət ki Ermənistan tərəfindədir. Dağlıq Qarabağ-a da, dünyaya da bir şey dişdətməliyik. O yol bizim yolumuzdur varmasaq da, getməsək də, görməsək də o yol bizim yolumuzdur. O yolun nəzarəti bizdə olmalıdır. Və oradan keçən bizim bu xalqın, bu dövlətin, bu millətin bayrağının altından keçib getməlidir. Hədəf budur. O aksiyada bayrağımız orda dalğalanıb, gömrük və keçid məntəqəsi tam şəkildə sərhədçilərimizin nəzarətində olana qədər, ən azı ortaq nəzarətində olana qədər davam edir. Necə düşünürsüz? 2023-cü il həm də Azərbaycanın suverenliyinin tam ərazilərində bərpa olunacağı ilə olacaq mı? Bütün gücümüzü qoymalıyıq. Mən demirəm ki, olacaq və ya olmayacaq. Bizim hər şey bizim gücümüzdən. Daxildə daxili problemlərimizi, cəmiyyət problemlərimizi, dövlət və hakimiyyət problemləri, bu üçbucağın problemlərini birləşdirərək hamısını həll etməyin, eee, israrlı olmamız, istəkli olmamız və səbimlə olmamızdan asılıdır. Yəni bu sonluq zalmı verirəm. 2023-cü il həm də Türkiyə üçün önəmli bir ildir. Türkiyənin yüzülüdür və Türkiyədə bir seçkilər gözlənilir, çox həyəcanla müşahidə edilir. Necə düşünürsüz? Türkiyənin yüzülündə ilk gündə, ilk gündə Türkiyənin sorğuların nəticələrinə baxdım. Erdoğan səf etmirəmsə, Sayın Cumhurbaşkanı 42.9% səin Cəmal Qılışlılar oğlu 12, ondan neçə faiz, digərləri isə ondan altdadır. E, bu nəticələri ilk gündə olmam, bu nəticələri e, 6 ayda dəyişdirə biləcək elə bir ciddi faktor görmürəm. Aydın da əslində bu cavab idi. Çox sağ olun, təşəkkür Var edirəm. Oradırsın. Belə dəyərli izləyicilər, hamınızdan xahiş edirəm sonda bir daha Reaksiyə dəstək olmaq üçün mütləq yayımı like edib paylaşın, abunə olun ki, növbəti yayımlarımızdan da zamanında vaxtında xəbərdar ola biləsiniz. Gəlin nə olursa olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün deyək. Gecəniz xeyirə qalsın. Zağur Qəriboqğlu ilə siyasət reaksiyası.